Ama Elşad da çok değerli bir kardeşimiz. Evet. Azerbaycanlı. O da çok şevkli. Evet. Türkistan Birliği'ni savunan, Azerbaycan'dan Türkiye'nin birleşmesini isteyen çok heyecanlı bir kardeşimiz. Azerbaycan'da çok güzel faaliyetler yapıyor. O bu yapacağı röportaj, burada yapacak röportaj Azerbaycan'da da yayınlanacak. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Müasir cəmiyyət və İslam verilişində hər birinizi xoş gördük. Bugün biz həmişə olduğu kimi Bakı studiyalarından deyil, Türkiyənin İstanbul şəhərindən dünyanın ən çox tanınmış, sevilən və bəzilərinin, daha doğrusu darvinistləri lərzəyə salan bir şəxsin yanından sizin evlərinizə qonaq oluruq. Həmin o şəxs isə Harun Yəşi olaraq tanınan Adnan Oktardır. Bəli, Harun bəy, sizinlə yenidən görüşməyimizə çox şad olduq. Hörmətli Adnan bəy və yaxud da Harun hocamız deyəlim inşallah. Türkiye'nin gündeminde Adnan Oktar var, örgütü var. Gözaltına alındı, çok sayıda kişi gözaltına alındı ve siz de ona bir zaman en yakın isimlerden biriydiniz. 7 yaşında, 10 yaşında, 14 yaşında, 17 yaşında kızlara yapılan tacizler var. Çok fazla 17 yaşında, çok fazla 16 yaşında kıza yapılan taciz var. Salam əziz izləyicilər. Siz də yaxşı bilirsiniz ki, Elşad Miri də Azərbaycanda şiəlik əleyhinə dayanmadan təbliğat aparanlardan biridir. Şiə əleyhinə təbliğat aparanların necə iyrənci olduğuna dair müxtəlif videolar hazırlayıb təqdim etmişik. Bu siyahıya kişi fahişəsi olan Elşad Mirini də əlavə edirik. Həmçinin qeyd edək ki, Elşad Miri Fazil Mustafanın ən yaxın dostlarından biridir. Bəziləri bəlkə düşünə bilər ki, Elşad Miri din xadimidir. Axı o necə sütunyor ola bilər? Biz hər zaman dönə-dönə qeyd edirik ki, siz şəxsin özünü deyil, o şəxsi kukla kimi oynadan əlləri görməlisiniz. Bəs o əllərin sahibi kimdir? Elşad Mirini illər öncə Azərbaycanda məşhur edən Adnan Oktar idi. Bəs Adnan Oktar özü kimdir? Özünü İmam Mehdi elan edən, mason təşkilatlarının pulları hesabına kitablar nəşr edən saxta din alimi Adnan Oktarı yaxından tanıyaq. Bəli, bu həmən Adnan Oktardır ki, Türkiyə Ali Məhkəməsi tərəfindən 900 ildən artıq həbs cəzası aldı. Görəsən o hansı cinayətin sahibi idi ki, 900 ildən artıq həbs cəzası aldı? Özünü İmam Mehdi sayan bu şəxs 6-13 yaş arası seçmə qızları zorlamaqdan tutmuş, qrup halında əxlaqsızlıq faktları ilə ittiham olunurdu. Türklərin ensest dediyi, yəni Adnan Oktarın villasında öz ailə üzvləri ilə qrup şəklində əxlaqsızlıqla məşğul olmaq faktları cinayəti ağırlaşdıran əsas səbəblərdən idi. Adnan Oktarın cinayət işində olan iyrənc faktlardan biri də onun yanında olan və ona hocam deyən dırnaqarası kediciklərin Adnan Oktara seçmə gözəl qızları daşıması idi. Bəli əzizlər, Adnan Oktar yanındakı kediciklər və ora üzv olan oğlanlar vasitəsilə müxtəlif yerlərdən qızları ora daşıyırdı. Türkiyə Ali Məhkəməsində ən son olaraq baxılan isə 4 Azərbaycanlı qızın məhkəmə işi idi. Belə ki, bu qızlar Adnan Oktarı elə Azərbaycanlı üzvlərin təşkilatçılığı ilə Azərbaycandan gətirilmişdi. Bəs Adnan Oktarın Azərbaycanlı üzvü kim idi? Bir zamanlar kim Adnan Oktar adına Azərbaycan gənclərinin beynini yuyurdu? Videoda gördüyünüz kimi Azərbaycandan təşrif buyurmuş, ona ağız dolusu hocam deyən Elşad Miri. Bu həmən Elşad Miridir ki, Azərbaycandan 3 az yaşlı qızı Adnan Oktar üçün aldadaraq aparıb və həmən qızların işinə Türkiyə Ali Məhkəməsi zərər çəkmiş şəxslər kimi baxıb. Məsələ 3 qızla bitmir. Eyni zamanda məhkəmə 2 Azərbaycanlı oğlanın da işinə baxıb. Bəs bu az yaşlıları Azərbaycandan Türkiyəyə kim aparırdı? Adnan Oktarın Azərbaycan üzrə sütunyoru Elşad Miri. Son olaraq onu da qeyd edim ki, bizdə olan dəqiq məlumata görə Adnan Oktarın həbsinə 3 ay əvvəl Elşad Miri Adnan Oktarın villasına öz xanımı və qızı ilə gedibmiş. Ailə üzvləri ilə qrup halında əxlaqsızlıqla məşğul olan Adnan Oktarın villasında Elşad Miri, onun xanımı və qızının nə işi var idi?